Behzat serialındakı obrazı ilə məşhurlaşan türkiyəli aktyor Bülent Yıldıran vəfat edib. Bir qaz axşam azı istinadən xəbər verir ki, bu barədə aktyorların Həmkarlar İttifaqının Twitter səhifəsində məlumat verilib. Ölüm səbəbi açıqlanmayıb. Bülent Yıldıran 64 yaşında dünyasını dəyişib. Qeyd edək ki, mərhum sənətçi teatr və kino ilə yanaşı səsləndirmə aktyoru kimi də məşhur idi. Allah rəhmət eləsin.